Təhsil Respublikə İdman Mərkəzinin şahmat üzrə onlayn Respublika birinciliyi keçirilib. 7-17 yaşlı məktəblər, o cümlədən Təhsil Nazirliyi sistemində fəaliyyət göstərən uşaq gəncləri idman şahmat məktəblərinin və şahmat klublarının 500-dən çox şahmatçısı 11 turdan ibarət olmaqla İsveçrə sistemi üzrə chess.com portalında qalibi müəyyənləşdirib. Təhsil Respublikə İdman Mərkəzinin 3 nömrəli Respublika ixtisaslaşdırılmış Olimpiya ehtiyatları uşaq gənclər idman şahmat məktəbinin yetirməsi mühdət ümumi hesabda 1-ciyinin qalibi olub. Təsir Respublikə İdman Mərkəzinin 4 nömrəli ixtisaslaşdırılmış Olimpiya ehtiyatları Uşaq Gənclər İdman Şahmat Məktəbinin yetirməsi Şiroğlan Talıbov 2-ci, Azərbaycan Həmkarlar İttifaqları İdman Təşkilatları İctimai Birliyinin Şahmat və Dama klubunun yetirməsi Cənnədər Azadəliyevsə 3-cü yerə layiq görülüb. Əmərələcər oğlu Cəmal Babayev